Porque videomda size Amerika'da ev kiraya eləməyə barədə danışmaq istəyirəm. Keçən il Boston'da kiraya eləmişdim. O barədə video çəkməmişdim, amma bu il Los Angeles'da kiraya elədiyim ev barədə biraz məlumat vermək istəyirəm. Hansı prosedurlardan keçdim? Hansı prosedurlardan keçəcəksiniz siz? Və belə deyək, hansı sənədlər lazımdır? Ev kiraya eləyəndə nələrə diqqət eləmək lazımdır? Bunları izah eləmək istəyirəm. İlk öncə Amerikaya yeni gələnlərə tövsiyəm odur ki, iş birinci özləri işləyəcəyi bir işi seçsinlər. Nə işləyəcəklər? Ona uyğun ştat və ya şəhəri seçsinlər və hansı ştata gedəcəksiniz, hansı şəhərə gedəcəksiniz. Və sonra siz bunları seçdikdən sonra Amerikaya həmin ştata gələndən sonra həmin ştatda siz özünüzə iş tapacağınız müddətdə Airbnb-də də qala bilərsiniz. Bu barədə də video çəkəcəm, Airbnb nədir. Və ya hər hansı bir dostunuzun, tanışınızın və ya hər hansı bir shared ev tapa bilərsiniz. Necə tapmaq olar, o barədə də məlumat verəcəm. Belə, yəni bu müddətdə siz iş tapırsınız və işinizə uyğun ev tapmaq lazımdır. Yəni Amerikada ev kirayələyəndə, yəni hər bir kəs işinə uyğun ev kirayələyir. Yəni harada işləyirsə ona uyğun bir yerdə ev kirayələyir. O cümlədən mən də Los Angeles-a gəldim və burada öz işimə uyğun bir yerdə ev kirayələdim. İlk öncə, yəni burada diqqət edəcək bir şey ev kirayələyəndə şeyə uyğun iş yerinə uyğun məkan seçmək lazımdır. İş yerinə yaxın olsun, yəni çox uzaq olmasın, gedib gəlmək 20 dəqiqə maksimum məsafədə olsun. İkinci, crime, yəni kriminalı araşdırmaq lazımdır. Nə dərəcədə təhlükəli bir yerdəsiniz, nə dərəcədə təhlükəli bir məkan seçmişsiniz, bunu araşdıra bilərsiniz. Bunun üçün də Google-da saytlar var, crime map-də yəni göstərir hansı ərazilərdə çox kriminal olur, hansı cinayətlər çox olur, hansı ərazilər sakitdir. Üçüncüsü, əgər ailəlisinizsə, uşağınız varsa, uşaqların məktəbinə uyğun bir yer seçməlisiniz. Məktəb burada skorlarlandır, təbii ki, 0-dan 10-a qədər skor var. 7, 8, 9 bu skorlar olan yerlər çox yaxşıdır, məktəb skorları. Həm şagirdlərin, bir növ Azərbaycandakı super liseylər deyirdi bu. Yəni, liseyi bitirən universitetə daxil olan kimi də elə bir skullardır. 7-dən yuxarısı belədir. Və yəni məktəbləri seçmək lazımdır. 4-cüsü buna uyğun, yəni sizin qalacağınız yerdə transport necədir? Yəni nəqliyyat, marşrut və ya mağazalar, hansı storlara yaxınsınız, sizə lazım olan storlar. Bunu seçmək lazımdır. Və bu məkan bunu tapdıqdan sonra bu dediklərimə diqqət eləsək, sizin dairəniz get-gedə daralır. Yəni, bilirsiniz ki, məsələn, əvvəl bütün bir şəhərdə axtarırdınız. İndi hər hansı bir, belə deyək, qəsəbədə axtarırsınız. Yəni, hər hansı bir bölgədə bir yer axtarırsınız. Yəni, o böyük bir yerdə axtarmırsınız. Və oranın zip kodundan, yəni poçt kodundan müəyyən saytlar var ki, məsələn, Zillow-dur, Craigslist-dir, və ya apartmanların özlərinin web saytları var. Onlardan tapa bilərsiniz. Yəni, bu saytlara girib ev axtarırsınız. Və sizə lazımdırsa 2 bedroom və ya 1 bedroom ya studio, bunlara nəzarət edin. Əgər bir nəfərsinizsə, 1 bedroom yəni kifayətdir. Studio biraz fərqlidir. Yəni, orada yatırsınız. Elə bir belə otaqdır. Yəni, elə burada da yaşayırsınız, yəni yatırsınız, durursunuz, yəni çarpayı buradadır, divan burada, televizor burada, bir otaqdadır. Amma mən məsələt görürəm ki, 1 plus 1, yəni bir yataq otağı, bir qonaq otağı olsun. Və uşaqlar varsa, sizdə, məsələn, ailəlisinizsə, uşaqlarınız varsa, 2 yataq otağı götürəcəksiniz, çünki bir yataq otağı uşaqlar ailəyə vermirlər. Sonra evi tapandan sonra mən məsələn bu
qaldığım apartmandan tapdım. Hansı ki apartmanın özünün leasing ofisindən tapdım. Bu zaman heç kimə əlavə xərc vermirsiniz. Birbaşa, yəni özlərindən kirayə alırsınız. Məndə evi çəkəcəm indi. Bir dəqiqə gözləyin, evi çəkəcək danışım. Apartmanın özündən çəkdim, belə mətbəximizdir bura. Apartmanın özündən götürdüm. Bunun qaz və bizdə qazlandı hal-hazırda. Qaz və görürsüz də qaz peçidir. Qaz və su buna daxildir. Kirayə haqqına daxildir. 1425 dollardır kirayə haqqı burada hamam. Və 1425 dollardır. Biraz danışın, sonra çəkərəm. 1425 dollara su və qaz daxildir. Zibil atılması, bunlar hamısı daxildir. Və işıq pulunu mən ödəyəcəm. İnterneti hal-hazırda qoşdurmuşam, onu mən ödəyəcəm. Geri qalan hər bir şeyi özləri ödəyəcəklər. Heç bir əlavə məbləğ ödəməyə düşmürəm. Bir plus birdir, bir bedroomdur. Və down payment, yəni security deposit deyirlər. Hansı ki, o məbləği verirsiniz ki, evdən tez çıxsaz ya da ki, evi ziyan eləsəniz, həmin məbləğ onlarda qalır. Evdən tez çıxsaz zətən əlavə bir məbləğ də ödəməyə düşürsünüz. Və mən 1425 plus 1425 dollar pul ödədim. Və bunlar pul ödəmək bir yana, bundan əlavə sənədlər istəyirlər. İlk istədikləri sənəd Social Security Number-dir. Hansı ki, vətəndaş Amerikada yaşama izni olanlar, oturum izni olanlar, iş izni olanlar, green kartı olanlara verilən bir şeydir. Bu social istəyirlər ki, sizin kriminalınızı yoxlasınlar. Nə dərəcədə kriminal cinayətkarsınız ya yox. İkinci, sizdən pay stub istəyirlər. Hansı ki, o pay stub, yəni maaş kağızıdır. Pay stubu verməlisiniz ki, bunlar həqiqətən əmin olsunlar ki, siz işləyirsiniz. Üçüncüsü, əvvəlki yaşayış yerindən istəyirlər, kağız istəyirlər ki, həqiqətən harada yaşamışsınız. Onu yoxlayacaqlar, köhnə ev sahibinə zəng eləyəcəklər ki, bu burada yaşayıb, pulunu ödəyib, ya ödəməyib, nəyiniyib də, yəni bunları maraqlanacaqlar. Sonra başqa bir kağız heç bir şey istəmirlər. Bank statementi ola bilər bu, bank statementi də istəyirlər, yəni hansı ki, bank hesabınız olsun. Bir də kredit kartı istəyirlər. Burada kredit skorunu yoxlamaq üçün. Bu da bəziləri istəyir, bəziləri istəmir. Mən burada istədilər məndən, amma əvvəlki evdə istəməmişdilər. Bu da apartmanın özündən asılıdır. Və evi kirayələyəndə gətirirlər, göstərirlər hər bir şeyi. Mən də indi sizə göstərim nələr var içində. Bostondakı evdə xaldenik var idi, burada yoxdur. Xaldenik özüm alacağım. Qaz peçi var, duxovka var. Kuxna məbəli boydan boya hamısı var. Yəni, zəhmət olmasa, nəsə. Burada qabıyan var, paltaryan ümumidir. Bütün məbəlləri var, yəni. Otaqdır, burada belə divar eləmişlər, bilmirəm nə üçündür, yəqin ki, mətbəxlə buranı ayırmaq üçün. Burada böyük bir şiqaf var. Şifaner kimi bir şeydir, kostyum. Baltarı asmaq üçün. Burada da rəfləri var. Hamamı bu vəziyyətdədir. Burada da şiqafları var. Yəni, altda çəkməcələr var. Vannası var. Vannik. Burada da yataq otağıdır. Burada da şifanerdir. Belə bir şifaner. Kiçik bir otaq kimi bir şeydir, yəni buradan gələrsən belə rahat bir, böyük bir otaqdır yəni ki. Və belə çəkə-çəkə gedim, hovuzu da göstərim. Ha, bir də bir parking verirlər. Hansı ki... Ha, bir parking verirlər, hansı ki bir nəfər maşın saxlamaq üçün pulsuz, yəni parking. Və bu da bizim hovuzumuzdur. Həyətdə qəşəng, çox çəkmək istəmirəm, cəmat çimir. Yəni, qəşəng bir hovuzdur yəni ki.
Palma ağaclarımız da var. Bu kadar. Ev kirayelemek hakkında videomuz bundan ibarətdir. Ve əlavə nəsə sual olsa videonun altına bildirə bilərsiniz. Çok sağ olun. Özünüzə yaxşı baxın. Teşekkürler.